ehtiyatta olan Mayor Abdullayev Səbuhi. İlk öncə Azərbaycan xalqını Zəfər günü münasibətlə təbrik edirəm. Bizim uğurumuz, qələbəmiz danılmazdı ki, təbii ki, Polad Həşimovla təkan verildi. Yəni bu qələbəyə, bu addıma. Polad Həşimov dedikdə biz ancaq bir hərbiçi, general fikirləşməməliyik. Polad Həşimov dedikdə biz ədalət, zəfər, qələbə, hər bir şey deməkdə o. O insan nümunə idi, bir vətəndaş kimi nümunə idi, bir general kimi nümunə idi, bir insan kimi nümunə idi, hər bir hərəkəti ilə nümunə idi. Mənim onunla şəxsən tanışlığım olmuyor. Biz onu məsafədən sevmişik. Məsələn, o 191 sayılı hərbi hissənin komandiri olarkən oradakı zabitlərlə mənim münasibətim var idi. Onlar onun necə gözəl insan olduqlarını bizə ancaq ümumiyyətlə danışırdılar. Hər dəfə biz həsəd aparırdıq ki, kaş ki bizim elə hərbi hissə komandirimiz olaydı. Hətta o insan, baxın, mən sizə bir söz deyim, hərbi hissə komandirləri, bu danılmazdır, hər kəs də gözəl bilir ki, hərbi hissələrə gedərkən, onlar üçün xüsusi, məsələn, özlərinin ümumiyyətlə bölmələrinə gedərkən və yaxud da nazirlikdən bir yüksək rütbəli bir hərbiçilər gələrkən, onlar üçün xüsusi süfrələr açılır, xüsusi azuqələr hazırlanır. Polad Həşimov heç vaxt özü üçün azuqə hazırlatmadı. Oturdu əskəri ilə səngərdə, əskər nə yedisə ondan yedi. Mən Polad Həşimovun bir hadisəsini yenə də təkrar olaraq demək istəyirəm ki, ona ayrılmış xidməti maşından o özü üçün bir addım belə istifadə etmədi. Yalnız dövlət üçün, xidmət üçün getdiyi yerlərə o avtomobildən istifadə etdi. Amma mən yenə deyərdim, bu hətta bizim, baxın, İslam'a üstünlük verilən bir ölkədir burada. Çoxu da Şiyə üstünlüyü var. Mən Həzrət Əli əleyhissalamı hamıya nümunə çəkmək istəyərdim ki, məsələn, hədislərdə olduğu kimi, bu səhih hədisdir, yəni Əhl-i Sünnədə də var, Əhl-i Şiyədə də var ki, Həzrət Əli əleyhissalamın Təlxa və Zübeyirlə olan bir hədisi var. Mən onu indi burada indi tam açıqlayıb şey eləmək istəmirəm. Beytül Mal haqqında bir bölgüsü var. Orada Həzrət Əli əleyhissalamın necə dövlət malına ədalətlə yanaşdığına hətta səhabələr Təlxa və Zübeyirlə mətəllənir. Baxır. Baxın, budur. Polad Həşimovu sevməmək İslamı sevməməkdir. Polad Həşimovu sevməmək Azərbaycanı sevməməkdir. Polad Həşimovu unutmaq qələbəni unutmaqdır. Polad Həşimovu unutmaq özünü unutmaqdır, mənliyini unutmaqdır. Ümumiyyətlə, Polad Həşimovun bir hərbiçi olaraq, bir çox əskərin üstündə, başının üstündə dururdu, bir çox hərbiçinin başının üstündə dururdu. Yəqin ki, onun ümumiyyətlə necə bir komutan olduğu barədə də böyük bir ətrafı bir məlumatınız var. Komutan olaraq o insan necə bir təsir bağışlayırdı? Siz təsəvvür edin ki, baxın, döyüş zamanı heç bir generalımız şəhid olmadı. Mən onu sizə məntiqlə, siz bütün xalq bunu bilməlidir. Döyüş zamanı bu insan Tovuz hadisələri vaxtı Polad Həşimov ora heç kim göndərmədi. Ora o öz könlü ilə getdi. Yəni, ora o əskərlərinə kömək etməyə görə getdi, əskərlərinin yanına getdi. O insan heç vaxt general olmaq arzusu ilə addımlamırdı. O insan həmişə
vətənə xidmək, xidmət etmək üçün o mübarizə aparırdı. Və ona o xidmətlərinə görə verilirdi məhz generallar. Amma bəziləri general olmaq üçün xidmət edirlər. Onu unutmasınlar ki, rütbə artdıqca məsuliyyət də artır. Və bu Polad Həşimov o məsuliyyəti üstündə görün nə qədər dərk edirdi ki, o əskərini səngərdə boş qoymadı, təkmədi, qoymadı, özü ora addımladı. Təbii ki, burdan polkovnik İlqar Mirzəyev və onun yanında şəhid olanlara da Allah hamısına rəhmət eləsin. Onlar həqiqətən də Azərbaycanın qəhrəmanıdırlar. Adətən biz görmüşük ki, generallar, ondan sonra polkovniklər, ümumiyyətlə, bir çox hərbi rütbəli məmurlar, onların özlərinə məxsus mülkləri var. Sayısız hesabsız maşınları, avtomobilləri və ümumiyyətlə, bir neçə yerdə daşınmaz əmlakları var. Ancaq bütün bunları biz Polad Həşimov haqqında deyə bilmərik. Polad Həşimovun şəxsi avtomobili olmadı. Bu insan şəxsi avtomobili olmadı. Bu insan dünyasını dəyişəndə 15 min kreditlə dünyasını dəyişdi. Baxın, bu birisi nə demək? Özdə kreditini bağlayıb kredit götürdü. Bu insan heç vaxt, yəni o məntiqlə, yəni baxın, bir ümumiyyətlə, general ümumiyyətlə deyərkən, hər kəs deyir, general, şu, hər kəs var dövlət fikirləşir. Bu insan kreditlə getdi. Möcüzə deyərdim mən o insana, bunun şəxsi maşını olmadı deyəndə bu artıq kifayət eləyir ki, bunun heç bir mülkü olmuyub. Yəni, ona bu bir şey ki, Sumqayıtda Allah anamıza can sağlığı versin. Onun, Səmaya. Bəli, Səmaya ananın yanında qalırdı. Yəni, bu insan ata mülkündə qalırdı. Bu insan Sumqayıtda köhnə tikili 5 mərtəbədə qalırdı. Hətta krediti götürüb Qəbələdə özü üçün ev tikdirmişdi, üstünü bağlamamışdı. O 15 min pul ki, hansı ki, bankdan götürmüşdü, onun bir hissəsini evin üstünü bağlamışdı, bir hissəsini də əskərlərin, kazarmanın, postun xərclərinə ödəmişdi. Mənə elə gəlir ki, bu sözlər kifayət eləyir ki, Polad Həşimov kimdir? Kim olur?